Açıq yorum verilişi efirdədə yeni qoşulanları bir daha salamlayıram. Cingiz bəy, söhbətimizi davam etdirək. Mən belə bir sual məni maraqlandırır. Güney Azərbaycandan kənarda, yəni xaricdə, dışdə aparılan mübarizə daxildəki, içərdəki mübarizəni tamamlaya bilirmi? Və yaxud da ki, mane olur, yoxsa dəstək olur? Yəni, biraz da sualı biraz da radikallaşdırsam. Əslində, zaman-zaman maneçiliklərinə də şahid olunuq biz. Çünki bayaqları dediyimiz kimi səsim var mı? Kəsik gəlir. Hə, buyurun. Buyurun. Bayaqları danışdığımız kimi Azərbaycan Milli Hərəkatının milli hədəflərindən caydırılması prosesini xaricdən daha rahat bir şəkildə aparmaq fikri və cəhdi hətta zaman-zaman İran İslam Cumhuriyyəti biz əlimizdə olan informasiyalar əsasən, bu yeni bir məsələ də deyil. 10-15 il bundan öncədən başlamış bir sürəcdir ki, Azərbaycan Milli Hərəkatını xaricdə vaxtilə müxalifət qruplarına mənsub olan İran İslam Cumhuriyyəti rejiminin müxaliflərinə mənsub olan qüvvələr vasitəsilə Azərbaycan Milli Hərəkatını öz hədəflərindən caydırıb, öz milli hədəflərindən caydırıb və bunları təkrar umum İran proseslərinin içərisinə cəlb eləmək. Bu hədəflə İran İslam Cumhuriyyətinin belə zaman-zaman cəhdlərinə biz şahid olmuşuq və bunu bəzən gizlətməyiblər. Dolayısıyla biz xaricdən Azərbaycanın güneyindəki hərəkata mənfi təsirin daha çox uygulanmağa çalışdığının şahidi oluruq. Amma bu kəsinliklə o demək deyil ki, xaricdəki qüvvə, xaricdəki Azərbaycan Milli Hərəkatı özünün qüvvəsini, özünün potensialını, sosial bazasını formalaşdıra bilməyibdir və xaricdəki qüvvə Azərbaycanın güneyində cərəyan edən hərəkatın qüvvəsindən fərqli bir qüvvədir. Daxildə olduğu kimi, xaricdə də, amma xaricdən daha çox. Azərbaycan Milli Hərəkatının yönünü dəyişdirməyə cəhdlər olur. Amma Azərbaycan Milli Hərəkatı xarici ilə daxili ilə bir bütündür və bütövlükdə zəifdirsə də, zəif tərəfləri varsa da, zəif yönləri varsa da, bu zəif bütövlükdə Azərbaycan Milli Hərəkatınındır. Güclü tərəfləri vardırsa da, bu bütövlükdə Azərbaycan Milli Hərəkatının güclü tərəfləridir. Yəni, bunu xaric və daxilə ayırmaq və Azərbaycan Milli Hərəkatını xaricə və daxilə bölmək məncə doğru bir düşüncə deyil. Azərbaycan Milli Hərəkatı bütöv bir hərəkətdir, bütöv potensialı ilə xaricdə, daxildə və hətta Quzey Azərbaycanda. Çünki Azərbaycanın quzeyində cərəyan edən milli hərəkət dalğası birbaşa Azərbaycanın güneyinə təsir elədi. Azərbaycanın quzeyində dövlətçiliyimiz ilə nəticələnən o milli hərəkət dalğası Azərbaycanın güneyinə öz təsirini bıraxdı və Azərbaycanın güneyində İslam inqilabından sonra ağır bir şəkildə bastırılmağa çalışılan Azərbaycan
öz dövlətini gördüyündə, Azərbaycanın kuzeyində öz dövlətini gördüyündə daha müsəmməm bir şəkildə milli hərəkatına sarıldı və milli hərəkatını irəli götürməyə çalışdı. Yəni, Azərbaycan millət olaraq bir bütündür. Bu xaricdə yaşayanı ilə, daxildə yaşayanı ilə və Quzey Azərbaycanda öz müstəqilliyini əldə etmiş hissəsi ilə bərabər hamısı bir bütündür və bütövlükdə Azərbaycan Milli Hərəkatının taleyini həll edəcəkdir. Çingiz bəy, nəyə görə bu sualı verdim? Bir məqam var bu məsələdə. Bəzən bu barədə mübahisələrə də rast gəlmişəm mən. O da nədən ibarətdir? Qəbul olunacaq həyatı qərarlar, milli hərəkətdə qərarların daxildən və yaxud da ki, xaricdən verilməsi və qəbul olunması məsələsini biraz mübahisə doğuran məqamlarla mən rastlaşmışam. Bu sualı ona görə verdim. Son qərar, son belə deyək, çıxardılan addım, atılan addım Güney Azərbaycanın özündən olmalıdır, yoxsa siz dediniz kimi tutaq ki, bütöv qərar bir yerdə qəbul olunmalıdır. Yəni, bu məsələnin, mübahisəli məsələni istəyərdim bir-iki kəlmə. Əslində, məsələnin mahiyyəti tamamən bundan ibarətdir ki, milli hərəkat inkişaf eləyən bir sürəcdir, inkişaf eləyən bir prosesdir. Milli hərəkat öz hədəflərinə nail ola bilmək üçün bir sıra prosesləri arxada buraxmalıdır, bir sıra mərhələləri arxada buraxmalıdır və o zamandır ki, həll edici məqama gəlib çıxacaqdır. O proseslərin o arxada buraxılması və aşılması gərəkən o proseslərdən birisi də məhz milli təşkilatlanmanın doğru bir şəkildə gerçəkləşdirilməsidir. Və bu milli təşkilatlanma Azərbaycanın güneyində və Azərbaycan hudutlarından kənarda, əgər Azərbaycanın bütün potensialını hədəf götürmürsə, demək ki, burada hələ nöqsan vardır. Demək ki, burada hələ bir aşılması gərəkən problemlər vardır, mərhələlər vardır. Dolayısıyla bizi milli dövlət hədəfinə götürəcək vasitə, araç doğru bir milli təşkilatlanmadır və bu milli təşkilatlanma xaricdə, daxildə, Azərbaycanın quzeyində, Azərbaycan millətinin bütün potensialını bir araya gətirməyi bacara bilən bir milli təşkilatlanma olmalıdır. Və dolayısıyla qərarlar milli təşkilatlanmadan, həmin milli təşkilatlanmadan çıxmalıdır. Razıyam sizdən. Sadiq bəy, biz yəni ümumiyyətlə mövzunu elə bir məqamına çatmışıq ki, bəzən fikirləşən olar ki, milli azadlıq hərəkatı, milli müqavimət hərəkatı, Güney Azərbaycan milli hərəkatının fəaliyyəti belə deyək, solğundur. Elə deyil əslində, təbii ki, Brüsseldə, Avropanın digər şəhərlərində, Almaniya, Berlində keçirilən geniş aksiyalar, beynəlxalq təşkilatlara göndərilən etirazlar, beynəlxalq təşkilatlara qarşında milli fəalların fəaliyyətindən bağlı, milli fəalların həbsindən bağlı görülən işlər və s. və ilaxır. Yəni, bunların hamısı böyük-böyük işlərdir və bunu təbii ki, kənarda, güneydən kənarda fəaliyyət göstərən, güneydən kənarda olan milli fəalların, milli hərəkatın üzvlərinin roludur və gücüdür. Mən soruşmaq istəyərdim, bizim bax, keçirdiyimiz aksiyaların davamlılığı biraz elə bir səngidir. Səbəb nə oldu? Bu aksiyalara keçirilməsinə hələ vaxtı deyil sualı var ortada, yoxsa daha güclüsünü hazırlayıq deyin, biraz vaxt əldə eləmək istəyirik. Bu istəyərdim bu istiqamətdə, biraz etirazlarımızın elə Quzeydə də, elə Avropada da, elə Amerikadakı fəaliyyət barəsində istəyərdim biraz danışaq. Bilirsiniz necədir, Eldəniz bəy, bu sürəclər, yəni istənilən milli hərəkətimizin içində istənilən o proseslər, yəni bir bütün olaraq
daxildə və xaricdə gedən proseslər, o təşkilatlanmadır, xaricdə deyək ki, fəaliyyətlərin qurulmasıdır, diplomatik fəaliyyətlərin qurulmasıdır, beynəlxalq dəstəyin alınmasıdır, beynəlxalq o insan hüquqları təşkilatları ilə əlaqələrin qurulmasıdır. İçəridə gedən milli siyasi mübarizənin şəffaflaşdırılmasıdır. Təşkilatlanmanın o sistemli və bütün olaraq bu prosesləri ələ alma və o siyasi müstəviyə keçidinin şəffaf təminatıdır ki, onun arxasında həm kütləvi dəstək olsun daxildə ki, xaricdəki eylemlərin daxildəki o təsir imkanları orada göstərilə bilsin, o ələ alına bilsin, orada təsir eləyə bilsin. Yəni, biz milli faallarımızın tutulması ilə bağlı beynəlxalq o təşkilatlara, insan hüquqlarını qoruyan təşkilatlara gündəlik bizim qurumlarımız var ki, raporlar verir, raporlar hazır. Amma aya bunun nə qədər, deyək ki, İran adlanan ölkədə bu rejimin baskılarını azalda bilir prosesini gərək dəqiq araşdıraq, görək ki, o proses hansı mərhələlərə qədər gedir və daha etməmiz gərəkən nədir? O siyasi aksiyalar da həmçinin, o siyasi aksiyanın effektivliyi içəridə cəryan eləyən o milli siyasi prosesin güclənməsindən asılıdır. Bəziləri bunu çalışır ki, alternativ olaraq göstərsin. Yəni deyir ki, Güney Azərbaycanın daxilində gedən milli siyasi mübarizə, milli meydan olmamalıdır. Ya əgər varsa mənim əmrimdə olmalıdır və mən onun xaricdəki təmsilçisi yox, əmir verəniyəm. Baxın, biz bəyəqləri dedik ki, milli azadlıq hərəkatı bir bütündür. Daxilə və xaric. Bu bütünü, bütünlüyü pozmağa cəhətlər var. Ona görə də proseslərin, məsələn, bir proses olur, orada nə qədər bu proses şəffaf oldu, nəyə nail olundu, nəyə nail olunmadı, bu prosesin içindən nə çıxdı, nə çıxmadı, bu milli hərəkət özü özlüyündə onu təhlil edir. Daha doğrusunu necə yapa bilərik, necə bir milli siyasi eyləmlərə baş vura bilərik ki, o təsir edir, yəni qarşılıqlı təsir gücünə malik. Yəni, əgər xaricdə biz istəyirik bir beynəlxalq təşkilatla, qurumla diplomatik fəaliyyət aparaq, millətimizin dərdini ona anladaq, gərək içəridə gedən prosesləri də o yönə doğru, o prosesə doğru hazırlayaq, oradakı meydani sürəclərin gerçəkliyini nəzərə alaq hərəkəti. Məsələn, onların nümunəsindən biri Urumu Gölü məsələsidir. Biz Urumu Gölü məsələsini istəyirik xaricdə qaldıraq, onda gərək o içəridə gedən, aparılan şəraiti hazırlayaq, o şəraiti nəzərə alaraq fəaliyyət. Yəni, deməyim odur ki, bir bütün olaraq məsələyə baxmalıyıq və təbii ki, o dediyiniz aksiyalarda o prosesin daha da effektiv olması üçün olmalıdır və mən gələcəkdə inanıram ki, bununla bağlı bir çox məsələlər öz həllini tapacaq. Hörmətli tamaşaçılar, studiyamıza Günaz TV-nin təsisçisi Əhməd Obalı qoşulub. Əhməd bəy, xoş gördük, keçmiş olsun, uzun müddətdə sizi görmürük və hər həftə ümidvaram ki, hər həftə sizi görəcəyik və sizin fəaliyyətiniz uzun illərdir ki, sizin fəaliyyətiniz həmişə Güney Azərbaycan üçün, ümumiyyətlə, azərbaycanlıların milli hərəkətdəki fəaliyyətləri üçün həmişə bir yol göstəricisi, bir işıq olubdur. Mən istəyərdim, sizə söz verim və sözü sualla başlamaq istəyirəm. Təbii ki, aparıcının elə gücü sualındadır. Uzun müddətdir siz belə deyək, səhnədə yoxsunuz. Sizə qarşı törədilən terror aktından sonra uzun müddətdir müalicə alırsınız. Necə görürsünüz? Bugünkü aktivliyi siz qoyub getdiyiniz qədərdir və milli hərəkatda hansı müsbət tərəfləri görürsünüz, hansı mənfi məqamları görürsünüz?
Elə mövzumuz da ona uyğundur. Güney Azərbaycanın milli siyasi hədəfləri. Hədəflərdən sapmalarımız yoxdur ki. Mən əvvəla Balıştayın deyim ki, gec gəldi. Çünki mən bu uzun müddət olmadığım üçün hesablarım, sosial hesablarım hamısı silinir. Yəni, dəyişilir. İkinci, sizə Sadıq bəyə və Çəngiz bəyə salam ərz eləyim. Uzun müddətdir bu televizyonda mən olmasam da həmkarlarımız və elə sizlər hamız bərabər bu programları həm də gəlişdiribsiniz və bunun üçün təbrik etmək lazım. Təşəkkür edirəm. Mənim bu qəza keçirdikdən sonra əlbəttə ki bir müddət heç danışa bilmirdim. İndi səsimdə bəzən zəiflik görsəz, o dünəndən bir olan məsələdir. Bundan daha yaxşı danışa bilirəm. Onu da deyim. İnşallah dediniz ki, hər həftə mən də çalışacağım ki, hər həftə sizinlə bərabər olam. Çünki zaman gedir. Bizim heç bir günü belə qaçırmağa haqqımız yoxdur. Soruşduz ki, hərəkət öz yolunda gedir ya yox. Mən düzün istəsəz, bilmirəm. Görməmişəm. Ancaq bizim hərəkət individual və ya fərd üstündə deyil. Bizim hərəkət xalqın içindən qalxmış. Milli bir hərəkətdir. Və milli hərəkət demək olar ki, yolundan hələ-hələ çaymaz. Eyni zamanda bu hərəkatın çox effektli və təsirli şəxsiyyətləri var. Abbas Lisanisi var. Onun ətrafında olan Siyamək Mirzaisi var. Səid Mətinpur var. Digər ciddi və illər boyu həbs görmüş Lətif Həsənisi var. Yəni, bu insanlar ola-ola kimsə dünən yerindən bağışlayındır, xoş deyib büyünləri hərəkəti yolundan caydıra bilməz. Bizim hərəkatımız soruşsaz azadlıq hərəkatı və bizim hərəkatımız milli dövlətçilik Azərbaycançılıq hərəkatıdır. Bizim milli hərəkatımız İranın bütün qruplarından özünü ayırıb müstəqilliyə doğru gedən bir hərəkətdir. Biz o Rəsul rəhmətlik Rəsul Rızanın dediyi kimi biz azadlığı bütün istəyirik. Qram-qram istəmirik. Bu qolumuzdakı boynumuzdakı İrançılıq zəncirini qırmaq istəyirik. Bu bizim hərəkatımız. İndi birisi gəlib əgər çalışarsa yenə də o zəncirə başqa bir ad qoyub
onu deyir, bəzən olacaq, atalar sözü var. Sərcəni rəhləyib bülbül yerinə satmaq istəyirsə, məncə onun müştərisi olmayacaq, olmamalıdır. Bu baxımdan mən inanıram ki, hərəkatımız yolunu saymayıb. Amma bu sualı əslində Çəngiz bəy və Sadıq bəy cavablandırsa, biraz da işıqlıq gətirsə, yaxşı olar. Əhməd bəy ilə bayaqdan bu barədə danışırdıq. Sadəcə olaraq mən fikirləşdim, son günlər əldə elədiyiniz məlumatlar əsasında fikir bildirərsiniz. Təbii biz sizi çox yormayaq, amma təbii ki, suallarımız var və suallar da olacaqdır. Çingiz bəy, elə Əhməd bəy dediyi formatda bir münasibət bildirək. Bu məsələdə Milli Azadlıq Hərəkatında daxildəki liderlərimizin fəaliyyətinə bəzən fikirlərə rast gəlir ki, mənfi fikirlər səsləndirirlər. Mən verilişlərimizdə də bu barədə danışdım, danışmışdım da. Bəzi məqamlarda hətta Təbrizdə kimlərinsə adamları tərəfindən Əhməd bəy dedi, Abbas Lisaniyə qarşı da belə təxribatlar törətməyə cəhd göstərildi. İstəyərdim bu məsələyə münasibət bildirək. Bunların hədəfində liderlərin aradan götürülməsidir və yaxud da ki, liderlərin milli hərəkatdakı rolu hansı səviyyədədir ki, bu məsələyə belə bu cür ciddi yanaşırlar. Elə Əhməd bəyin özünü götürək, Amerikadakı başına gələn hadisələr elə daxildə götürək və s. və ilə axır. Bəli, təşəkkür edirəm. Mən Əhməd bəyi salamlayıram. Hərçənd ki, biz mütəmadi əlaqə içərisindəyik. Amma Əhməd bəyin də bu xəstəliyi dönəmində əslində Əhməd bəyin də Azərbaycan Milli Hərəkatının gedişatındakı rolu və əhəmiyyəti baxımından yeri çox açıq bir şəkildə göründü. Bunu inkar etmək mümkün deyil. Bir hərəkəti öz yolundan caydırmaq, bir hərəkəti zəiflətmək, bir hərəkəti öz hədəflərindən uzaqlaşdırmanın çox müxtəlif yolları vardır. O yollardan bəzisi də məhz o hərəkəti, hərəkətin fərqli hədəflər ortaya qoyaraq hərəkəti, insanları hərəkətin hədəflərindən yayındırmaq, bu yollardan birisidir. Amma bu yollardan ən önəmlilərindən birisi də məhz o hərəkətin aparıcı şəxsiyyətlərini təsirsizləşdirməkdən ibarətdir. Yəni, əsas hədəflərdən biri odur. Bəli, birisini terror aktı ilə, birisini nə bilim qaralamaqla, birisini zəif göstərməklə və yaxud enerjisini başqa-başqa yönlərə cəlb eləməklə, həbslərə atmaqla və s. və ilə qədər. Bu gün Azərbaycan Milli Hərəkatı da eyni taleyi yaşayır. Bunun önəmli şəxsiyyətləri, liderləri həbslərə atılır, terror hadisələrinə məruz qalır, şəxsiyyətlərini qaralama yöntəmləri seçilir və qarşılarına çox üzr istəyirəm, əxlaqi dəyərləri olmayan, heç bir əxlaqi çərçivəyə sığmayan insanları bunların qarşılarına çıxardırlar, təhqir yolları ilə və s. və ilə xər. Amma bu bütün hərəkətlərdə olduğu kimi bizim hərəkətdə də liderlər o deyir ki, bunların taleyinə yazılmış, liderlərin taleyinə yazılan məsələdir və bu liderlərimizi nə yolundan caydıra bilməz, nə onların
potansiyelini başka yönlere yönlendirebilmeyipti ve bundan sonra da bilmeyecekti. Yani Ahmet Bey'in de adlarını çekti. Bu şəxsiyyətlerin her biri dəfələrlə həbslərə məruz qalıblar, dəfələrlə təhqirlərə məruz qalıblar, aclığıyla, susuzluğuyla belə sınanılıblar. Çünkü düşmənimiz namert bir düşmendi ve insanları aclığıyla böyle sınamaqdan çekinmir. Ama Azerbaycan Milli Hərəkatı ve onun liderleri dimdik öz yoluna, öz hedeflerine doğru hareket etmekten heç də geri kalmır. Sadık Bey, bu mesele bu məsələdə mən Tehran rejiminin, Tehran hükümetinin həmişə belə deyək, özünün iş üslubu kimi terrordan istifadə eləmə taktikasını həmişə mən önə çəkməyin tərəfdarıyam. Yəni bu taktikadan bu rejim həmişə istifadə eləyibdir. Yəni, bugünkü Tehran rejimi milli fəallara, milli aktivlərə, milli hərəkatın öndə gedənlərinə qarşı apardığı çirkin mübarizənin metodları barəsində istəyərdim danışaq və bu metodların effektiv olub-olmaması barədə istəyərdim deyəsiniz. Birincisi, hoş gördüğü Ahmet Bey'i çok sevindim ki uzun müddetten sonra bir arada bir verilişte beraber söhbətləşirik. Bu hem de gurur verici bir məqamdır bütün milletimiz için. Sayın Çingiz Bey de vurguladığı Ahmet Bey Obalı'nın Milli Azadlıq Hərəkatımızın en hassas dövrlerinde o yanında olması, onun desteklenmesi, onun informasiya, media ayağının güclenmesi, teşkilatlanma prosesinin güclenmesinde rolu danılmazdı ve kimse de buna o deyir teşebbüs eleyebilmez. Elemeye de çalıştılar ama buna da o necə deyirlər, nail olabilmediler ve olabilmeyecekler. Ama bunun məqsədi var. Milli faalların, tanınmış şəxsiyyətlərin vurulması müxtəlif formadadır. Ya bunu fiziki həsf edirlər, ya onu deyək ki, müxtəlif formada ittihamlar altında, zənlər altında, digər milli faallar arasında çaxnaşma yaradaraq, qarşı durma yaradıb o proseslərin içində həll eləmək. Yadınızda da bir neçə il bundan qaba 2005-ci illərə təsadüf edir, səhv eləmirəmsə, bu İran adlanan ölkənin qəzetəsində bir karikatur çıxartdılar, o sus böcək cəryanı. Orada da bəndlər var idi, o bəndlərin içində deyirdi ki, bunların liderlərini vurmaq lazımdır, bunların başında gedənlər. Niyə? Bu elə belə söhbət deyir ki, orada o güya onu belə deyək də gülmək üçün çəkmişlər, qoymuşdular filan filan və s. Burada məsələ bundan ibarətdir ki, bir milli azadlıq hərəkatının liderliyi olursa, liderləri ortaya çıxırsa, bu kütlənin o hərəkata inandırıcılığı, o inandırıcılığını bir neçə qat artırır. O prosesin nə qədər legitim olduğunu ortaya qoyan şəxsiyyətlərin ortada olması o məsələləri kütləyə aşılayır ki, bəli, burada cəryan eləyən proseslər gerçəkdir, bunun üçün həzinə ya bədəl ödəməyə dəyər, bu həqiqi bir prosesdir və bunun ardınca getməlidir. Görürsünüz ki, məsələn, 1945-ci illə o milli hökumət dövrü və onun üzərindən 78 ildir keçir, amma pişəvəri və onun ətrafında olan şəxsiyyətlər hələ də unudulmayıbdır. Baxın görün, bu 78 il içində nə qədər insanlar dünyaya gəldi, nə qədər getdi, nəsillər dəyişdi. Və yaxud 1918-ci ildə Quzey Azərbaycanda bir respublikanın qurulması, cumhuriyyətin qurulması prosesi. O insanların əməyi və o çabaları hələ də bu günləri bizim milli dövlətçiliyimizin güclənməsinin aparıcı
o lokomotiv motorudur. Yani demeyim budur ki, liderlerin, şahsiyetlerin ortada olması meselesi Fars faşizminin o düşünce yapısına haykırı bir meseledir. Ona göre de onlar çalışırlar. Hemşe bizim tanınmış şahsiyetlerimizi, bakın Ahmet Bey'in bir sözü var, deyir bizi ancak deyip Madagaskar'a bağlamadılar. Da bağlamadıkları yer kalmıyor. Ora bağlıdı, Musa'da bağlıdı, Amerika'ya bağlıdı, Türkiye'ye bağlıdı, Azerbaycan'a bağlıdı. Her yerden pul alırsınız. 200 dolar bele geldi, 100 dolar yere gitti. Daxilde olan milli faallarımızı mesela hapsedirler, işkence edirler, istintak aparırlar. Onlara güya sen gitmişsen mesela falan yerden falan kesen pul almışsan, sen falan kesin casussan vesaire. Bu kimi ithamlarla karşı karşıya koymaya çalışırlar. Ama bakırsan o insanların şahsiyetine, mesela deyirsen ki, yaxşı, Ali Rıza Fərşi kompüter mühendisidir. Abbas Lisani şairdir, yazıcıdır, milli faaldır. O birisi yazıcıdır, roman yazandır, kitap yazandır. O birisi şairdir, bu birisi mühendis, bu birisi doktordur, bu birisi necə deyirlər, siyasi o elmle beynəlxalq hüquq okumuş şəxsiyyətdir. Yani bunlar okumuş mədəni, milli, siyasi mübarizənin o kültürel mədəni boyutunu, yani kültürel kimliyi aşırlayan bir sürecin aparılmasında iştirak edilen, açıq mübarizə edilen şəxsiyyətlərdir. Bu gəlir rejim onu terrorla, onu nə bilim, müxtəlif formada həsv eləməklə məşğul olun və çox təəssüf yani, ki Sadıq bəy bağışlayın bəli Sadıq bəy bağışlayın buyurun terror biri var elə insanın özünü terrorləyirlər biri var ki onun şəxsiyyətini terrorləyirlər bu da dünyada qəbul olunmuş terror sayılır. Yani şəxsiyyətini terrorlamak, ona ittihamları yağdırmak o yolda gedir. Yani bunların hedefleri budur. Buyurun. Evet, çok doğru. Əhməd Bey ile sualım sizeydi. İstənilən hedefe çatmak için, o cümleden bir siyasi hedefe çatmak için, mütləq güclü təbliğat, güclü media platformaları, güclü belə deyək, sosial platformalar mövcud olmalıdır. Yəni, müasir dövrdə aparılan mübarizədə bunlarsız keçinmək mümkün olmur. Bugünkü bizim təbliğatın gücünün, istəyərdim, əhəmiyyəti barədə danışarsınız. Çünki mən yeganə, tutaq ki, indi Günazda işləyirəm deyən demirəm. Yəni, başqa televiziyalarda mən işləmişəm və Güney Azərbaycanla bağlı çoxlu verilişlər eləmişəm. Hələ o cümlədən Realda da, siz orada gələndə, orada da sizlə də görüşdük. Günaz TV-nin yeganə, belə deyək, Güney Azərbaycanla bağlı platformadır ki, böyük bir platformadır ki, bu mübarizədə öndə gedir. Ümumiyyətlə, elə biz də daxil, aparılan təbliğat, aparılan istiqamət, təbliğatın yönü, sizi qane eləyir mi? Bayaq biraz öydünüz bizi, amma bütün hallarda. Bilirsiniz, Günas TV iki tərəfdən baxmaq olar. Devamlılık baxımından Günas TV belə devam edir. Yaxşıdır. Amma güclü bir platform deyil. En azı bizim arzuladığımız platformda hala değil. Neden? Çünkü müxtəlif, yani sizler işini görürsünüz. Çok da yaxşı görürsünüz. Ancak Günas TV müxtəlif ses laytlarda değil. Günas TV'nin heç bir yerde müxbiri yoxdur. Budca o bir qəpik quruşla fəaliyyət edilir. Amma fəaliyyət edilir. Onun üçün də bizim de ümidimiz həmişə bu olubdur ki, bağışlayın. Deyəsən, düzəldir.
Bizim de ümidimiz aynı şey bu olup çoğu. Böyle faaliyet devam etsin. Ancak ve gözlüyette faaliyet yavaş yavaş devam etsin. Ancak gözlüyet ki inşallah bu cemiz güclenir. Yani televizyon da bizim televizyonda öyle bir vaziyetlerdir ki o deyir, her gün kapısını açırsan her gün o pul isteyir. Biz təbliğat reklam alabilmirik. Almışıq ləğv olur çünkü biz siyasi məsələyik. Onun için de ben sizin sualınıza bir daha qayıtmam. Devamlı olup ama zayıf noktaları da vardı ki onlar düzelmelidir. İnşallah. Esas odur, biz siyasi müstəvidə, təbliğat müstəvisində öndəyik. Dedikləriniz salarlar təbii ki, çox ciddi məqamdır, ciddi tərəfidir. Televizyonçuluqda bu çox ciddi məsələlərdir. Regional bölgələr, dövlətlər arası müxbirlərin fəaliyyəti, reportörlərin fəaliyyəti, operativliyi və s. və ya bunların hamısı texniki baxımından bəli, çox ciddidir və inşallah dediyiniz kimi də olacaqdır. Yəni, büdcəmiz, inşallah büdcəmiz ona imkan verəcəkdir. Mənim əlavə bir fikriniz, sualınız, sözünüz varsa buyurun deyin. Vaxtımız hərçənd yekunlaşır. Mən kimin nə cavabı, nə sualı, nə fikri varsa buyursun. Yoxsa mən mütləq sual verim. Əhməd bəydən başlayın. Yox, mən deyim ki, bu mənim həm gec gəlməyim, həm də axırda olanda biraz söhbətdə azalır da bilirsiniz. İndi mən yolumu tapdım. Gələn dəfə də gec gələcəm. Ki az danış. Amma dostlardan daha çox danış. Bağışlasınlar. Çox ciddi bir dövrdəyik. Çox ciddi bir ciddi işler görülməlidir. Azərbaycan hərəkatını, Güney Azərbaycandakı gedən hərəkatı min bir vəsiləylə bir türlü İrana bağlamaq istəyirlər. Biz İrana bağlı olan bir hərəkət deyilik. Hər kəs də bu yolda fəaliyyətinə devam etsə ki, hərəkətini caydırsın, bir növ İrana bağlasın. O uzacaq. Ancaq biz möhkəm onun qarşısında durmalıyıq. Bizim hərəkatımız Azərbaycançılıq üstündədir. Vətənimizin adı Azərbaycandır. Bizim vətənimizin adı İran deyil. Bu baxımdan o yolda o biri yolda fəaliyyət eləyənlərə də çağırışımız olmalı. Əl çəkin bu işlərdən. Ya gəlin xalqın içinə ya da osunun evisində. Müxtəlif gözəl adlar bizi aldatmayacaq. Gözəl İşler istedik. Çok sağ olun. Sağ olun Əhməd Bey. Mən ümit varam ki, biz növbəti verilişlərdə elə hər həftə sizi görəcəyik və fikirlərinizi dinləyəcəyik. Çingiz Bey, sözünüz varsa buyurun. Sadiq Bey, siz də. Mən sadəcə təşəkkür edirəm və çox
hesap edirəm ki, həm verimli bir söhbət oldu, həm də Əhməd bəyin iştirakı əhəmiyyət çox əhəmiyyətli idi bizim üçün artıq Əhməd bəyin milli siyasi fəaliyyətə daha ciddi bir şəkildə təkrar dönüşü sevindirici bir məqamdı və bundan sonraki mərhələlərdə Əhməd bəyin potensialı da Azərbaycan Milli Hərəkatının daha güclü irəliləyişinə vəsilə olacaqdır deyə düşünürəm. Razıyam sizdə. Eldəniz bəy, təşəkkür edeyim sizə apardığınız verilişə görə. Mövzumuz çox önəmli mövzuydu. Düşünürəm ki, bu gündəmdə olması gərəkən mövzulardan da onun müxtəlif təfərrüatı var. Sayın Əhməd bəyin bu günləri bu verilişdə bizlə bərabər olması həqiqətən də inanıram ki, bütün Güney Azərbaycanı, bütövlükdə Azərbaycanı və insanlarımızı milli siyasi mübarizə ilə, fəaliyyətlə, milli mədəni fəaliyyətlə məşğul olan insanlarımızın hamısını ürəkdən sevindirdi. Bu çox əhəmiyyətlidir. Əhməd bəyin timsalında bizim Milli Azadlıq Hərəkatımızın bir tarixi sürəci formalaşır və gedir və bu sürəcdə də mən son olaraq bunu deyim ki, bunun həm vizyonu, həm o missiyası aydındır. Həm onun o strateji planı aydındır. Həm onun təşkilatlanma prosesi aydındır və o təşkilatlanma, quruculuq, strukturlaşma prosesi də düzgün şəkildə azərbaycançılıq, milli dövlətçiliyə yönəlik əsaslarda gedir. Ona görə də bu İrançılığa, ora, bura bunu hələ də cəhd eləyib yozmalar mənə elə gəlir ki, cavab verməyəcək, amma bəziləri hələ də o çabalardadırlar ki, ümid eləyirəm ki, o məsələlər də öz həllini milli hərəkətimizdə tapacaq. Təşəkkür edirəm. Əhməd bəy, sözünüz var mı? Buyurun, fikriniz varsa bu məsələdə. Yoxsa yekunlaşdırım. Dostlarımız, möhtərəm dostlarımız, lütf buyurdular. Mənim haqqımda biraz çox danışdılar. Ancaq, bilirsiniz, bizim indi fəaliyyətimiz çox olmalıdır, inanın ki. Mən təqribən 6 ay yaxın xəstəxanada yatdım. Xəstəlikdə çıxmışam. Xəstəxanada olduğum zamanda bir dəfə televiziyona çıxdım, danışdım. Və hədəf danışmaq deyil. Hədəf budur ki, bizi zəiflətməyə çalışanlara deməliyik ki, bu planları tutmadı. Onun üçün gücləndikcə işimizi görməliyik. Məncə bizim bu gələn miladi ildə planımız olmalı. Onlar da bir-bir danışacaq. Həm bir tərəfdən İrançılıqla mübarizə, o bir tərəfdən milli dövlətçiliyin gəlişməsinə, oluşmasına, Güney Azərbaycanda yaranmasına fəaliyyət eləməlik. Yenə də mənim spəzim gəldi, bağışlayıb. Hər halda çox təşəkkür edirəm. Sizlərdən sağ olun. Təşəkkür edirəm. Mən verilişi yekunlaşdırıram. Təbii, Əhməd bəy çox maraqlı və gözəl bir fikir bildirdi ki, bizim məmləkətin adı İran deyil, Azərbaycandır. Və bizim də milli hərəkatın mübarizəsi məhz Azərbaycan uğrundadır. Sağ olun, növbəti görüşlərə qədər. Azad!